Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binə mərkəzdə, Optimalın yanında, köhnə Optimalın yaxınlığında 117 nömrəli məktəbə yaxın olan, çox yaxın olan bir ərazidə Optimaldan yuxarı qalxanda dəyərli izləyicilərimiz, köhnə Optimaldan qalxırsınız yuxarı 117 nömrəli məktəbin tam olaraq yanında belə bir mini villamızın təqdimatına gəlmişəm. Evimiz paket kupçalı ipotekaya yararlıdır. Gördüyünüz kimi daxil olduqda belə bir həyətan sahəmiz var. Gördüyünüz kimi çox gözəl dizayn verilib evimizə. Burada qarajımız yerləşir bu formada. Yəni, bəlkə sıxsaz iki dənə maşın yerləşir. Burada kombi otağımız, kombisi, gidrofonu, çəni, dövlət suyu, qazı, işığı, internetinə qədər var. Bu bizim birinci mərtəbəmizdə olan bir otağımız. Yəni bunu dəyərli izləyicilərimiz yataq otağı kimi də istifadəyə verə bilərsiniz. Yay mətbəxi kimi də yəni istifadəyə verə bilərsiniz burada. Qalxaq ikinci mərtəbəmizdən sizləri tanış eləyim. Buradan da çıxışımız var, əl qapımız. Buradan avtomatik qapımız yerləşir bu formada. Və qalxaq ikinci mərtəbə ilə sizləri tanış eləyim. Buradan belə bir gözəl evimizin qarşısı. Buradan daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Sağda mətbəximiz yerləşir. Mətbəx mebelinə qədər var gördüyünüz kimi. Burada sanuzel hamamımız yerləşir. Bütün aksesuarlar mövcuddur, qoyulub. Tam yaşayışa hazır vəziyyətdə. Burada bir yataq otağımız dəyərli izləyicilərimiz. Tam yaşayışa hazır. Lüstrlarına qədər qoyulub evimizin. Bu bizim ikinci yataq otağımız. Bu da bizim belə bir geniş qonaq otağımız dəyərli izləyicilərimiz. TV stendimizə qədər yığılıb, tam olaraq görə bilirsiniz. Evimizin qiyməti 99 min manata satışa çıxıb, paket kupçalı ipoteka yararlıdır. Real alıcılara gözəl bir endirimimiz olacaq. Ətraflı məlumat üçün əlaqə saxlayarsınız inşallah.